Selam dostlar. İndi smart sayğacda qaz sayğacında necə kredit götürülür onu izah edəcəm. İlk öncə balansı sıfır olmalıdır. Yəni təmiz qaz qurtarmalıdır. Daha sonra bütün qaz cihazları bağlayırıq. Ümumidən söndürməyə ehtiyac yoxdur. Və burada gəlirik bu yaşıl düyməni minimum 5 saniyə sıxıb saxlayırıq. Ekranda rezerv kredit qəbul olunub 5 yazılacaq və 5-6 saniyə sonra əlimizi budan çəkirik və təxmini 3-5 dəqiqə arası gözləyirik ki, sayğac evimizdə qaz sızması varmı, yoxmu onu yoxlasın. Və dediyimiz 3-5 dəqiqə sonra qazın verilişi bərpa olunacaqdır və siz 1 manatlıq kredit götürmüş olacaqsınız. Növbət dəfə siz kartınıza balans yükləyib sayğacınıza daxil edəndə o 1 manat oradan çıxacaq. Və 2 dəfə dalbadal kredit götürmək olmaz. Yəni bir dəfə götürürsünüz kredit, ondan sonra balans yükləməlisiniz, ondan sonra bir dəfə də kredit götürə bilərsiniz. Amma dalbadal 2 dəfə kredit götürmək olmaz. Oldu, uğurlar. Ümid edirəm sizin köməyinizə gələcək bu video.